Bidenin soyqırım sözünün deməsi ətrafında müzakirələr hələ də səngimir. Niyə indi? Nə dəyişib və nə dəyişə bilər? Bunun regiondakı yeni reallıqla əlaqəsi varmı? Varsa, hansı şəkildədir? Mövzu sosial şəbəkədə də aktual olduğu üçün blogger, influencer Demə Qoq da bizə qoşulub. Birlikdə Bidenin özü ilə də əlaqə yaratmağa cəhd edəcəyik. İllərdir hər dəfə aprelin 3-cü 10 günlüyünə girəndə türkləri belə bir qorxu mu deyək, narahatlıq mı deyək, bürüyürdü ki, görəsən Amerika prezidenti bu dəfə soyqırımı deyəcəkmi, yoxsa başqa ifadə işlədəcək. Nəhayət dedi və məlum oldu ki, hər şey qorxunun fəlsəfəsi ilə bağlı deyilən məşhur fikirlərdə olduğu kimidir. Qorxu ilə nə etmək mümkündür? Buna Nietzsche sayağı yanaşmaq olardı ki, sən qorxularını yenmək üçün üstünə get və görəcəksən ki, qorxulu bir şey yox imiş. Və yaxud Dale Carnegie kimi düşünərək, ola biləcək ən pis variantı təsəvvür edib, sonra onun baş verə biləcəyi ehtimalı ilə barışmaq mümkündür. Başqa bir yanaşma isə müasir psixologiyanın da məsləhət gördüyü və Harry Potter filmində göstərilən metoddur. Öz qorxularını gülməli təsəvvür et. Şillerin sonsuz qorxudansa qorxulu son yaxşıdır fəlsəfəsi isə burada o qədər də işə yaramır. Çünki məlum oldu ki, qorxunun sonunda heç də qorxulu son yox imiş. İndi artıq olan olub keçən keçib mərhələsindən sonra dönüb geriyə boylananda məlum olur ki, biz əksinə qorxumuza məşhur multfilmdəki Hav adlı pişik balası sayaq yanaşırmışıq, yəni özümüz qorxmaq istəmişik. Yalançı paydu, snovu pobayus, meçirdəki. Göy gürüldüyüb qutarandan sonra məlum olur ki, qorxmağa dəyməzmiş. Hətta adam biraz heyfslənir də, əgər vaxtı ilə Reagan dediyi sözü geri götürməsəydi, Bush ilə Clinton o kəlməni dillərinə gətirsəydilər, Obama Metz Yekherin yerinə elə genocide desəydi, bəlkə daha yaxşı olardı. Bu fars çoxdan bitər, bura qədər uzanmazdı. Doğrudan, niyə onlar demədilər? Amma Biden dedi, bax, niyə məhz indi? Nə dəyişib, hə? Həmişə şəh verirdiniz ki, Amerika Türkiyə ilə münasibətlərini pozmaq istəməz. Nə oldu? Türkiyənin əhəmiyyəti azalıb? Yox, Türkiyə elə həmin Türkiyədir. Ermənilər də Amerikada dəyişən regiondakı reallıqdır. Necə yəni? Deyirsən, buna Qarabağ müharibəsinin təsiri var? İndi onu aydınlaşdırmağa çalışacaq. Hazırda iki vacib sual var. Niyə indi və sonra nə olacaq? İkincidən başlayaq. Bu suala ən yaxşı cavabı Birləşmiş Ştatların Ermənistandakı səfiri Lynn Tracy verdi. Onun sözlərinə görə sonra heç nə olmayacaq. Bidenin genocide sözünü işlətməsi sadəcə onun erməni xalqına hörmətini göstərilmiş. Ermənilərin genosidi 1915-ci ildə baş verib. Genosid haqqında konvensiya isə 1951-ci ildə qəbul edilib. Konvensiyanın geriyə qüvvəsi yoxdur. Ona görə də hansısa hüquqi nəticələrdən danışmağa dəyməz. Maraqlıdır. Nədir maraqlı olan? 1915 və 1951. Lap zərkalni rəqəmlərdir ki. Bax, o dəqiqə bilinir ki, blogerdir. Görün, nəyə fikir verir. Amma maraqlı olan əlbəttə bu deyil. Maraqlı odur ki, Amerika prezidenti ermənilərin illərdir, hətta 10 illərdir gözlədiyi sözü deyir. Amerikanın Ermənistandakı səfiri isə bəyan edir ki, bunun heç bir hüquqi qüvvəsi, dolayısıyla əhəmiyyəti yoxdur. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskovun baş verən hadisəni Amerikanın daxili işə adlandırması da o deməkdir ki, Bidenin işlətdiyi sözün heç bir beynəlxalq siyasi və ya hüquqi əhəmiyyəti yoxdur. Əslində elə Türkiyə prezidentinin təmkinli cavabı da o demək idi ki, Bidenin hansı sözü işlətməsinə o qədər də ciddi əhəmiyyət vermirlər. Təmkinli? Rəis ağ yuyub qara sərdiyi Amerikanı. Başqa nə deməli idi ki? Amerika Birləşik Devletlərinin bu gerçəklər ışığında attığı yanlış adımdan bir an öncə dönməsini umud ediyoruz. Soykırım gibi ithamlar siyasetin konusu olamayacak kadar hassas konulardır. Tarih ilmi bir kenara bırakılarak, ülke başkanlarının
parlamentolarının bu tür konularda ahkam kesmesi, işleri içinden çıkılmaz bir hale getirmekten başka işe yaramaz. Biz tarihe husumet çıkarmak ve yeni kavgalar üretmek değil, daha güzel bir geleceği inşa ederken ders almak için bakılması gerektiğine inanıyoruz. Bəli, kifayət qədər kəsərli cavab idi, amma mən də elə siz də Cənab Erdoğanın Amerikaya, ümumiyyətlə Qərbə bundan da qat-qat sərt cavablarını xatırlayırıq. Gəlin, Bidenin çıxışından qabaq onun soyqırımı deyəcəyi təqdirdə nələrin baş verə biləcəyinə dair ehtimalları da yada salaq. Amerika ilə Türkiyə arasında diplomatik münasibətlərin pozulmasından tutmuş, embargolara, strateji kursun dəyişməsinə qədər ən müxtəlif variantlar səslənirdi. Bu gözləntiləri nəzərə alanda Türkiyənin cavabı həqiqətən də xeyli təmkinli idi və digər faktlarla birlikdə bu təmkin ondan xəbər verdi ki, doğrudan da heç nə olmayacaq. Yaxşı, heç nə olmayacaqsa, onda Biden niyə soyqırım dedi? Üstəlik, niyə məhz indi? Bax, bu daha maraqlı və gələcəyi proqnozlaşdırmaq baxımından həqiqətən əhəmiyyətli sualdır. Sadə dillə desək, son illərdə Rusiya ilə ABŞ Ermənistanı bir-birinin əlindən dartıb almağa çalışırdılar. O, kəndir dartmaq oyununu gözünüzün qabağına gətirin. 2018-ci ilə qədər Rusiya praktik olaraq Ermənistanı tam öz tərəfinə çəkmişdi. Amma Nikol Paşinyanın hakimiyyətə gəlişi ilə Amerika güclü bir təkan verdi və Ermənistanı özünə sarıb dartdı. Qarabağ müharibəsinin sonunda etdiyi vasitəçilik və bölgəyə sülhməramlılar yerləşdirməklə Rusiya təzədən kəndiri xeyli dərəcədə, hətta əvvəlkindən də artıq özünə sarı çəkdi. İndi bunun qabağında Amerikaya kəndirin özündəki başını buraxmalı ya da möhkəm bir güc vurmalıydı. Soyqırım sözünün işlədilməsi həmin o güc vurmaqdır. Vaşinqton bir növ Qarabağ münaqişəsinin onsuz həll olunmasına gecikmiş reaksiyasını verdi. Göstərməyə çalışdı ki, regional proseslərdə onu hesabdan silmək hələ çox tezdir. Güya indi nəsə düzəldi ki, Minsk qrupunun həmsədri kimi özünü bir az da kənarlaşdırdı axı. Nə qazandı? Düşünürəm ki, məsələyə bir qədər də dərindən baxmaq lazımdır. Amerika indiyə qədər də 10 noyabr razılaşmasına heç bir münasibət bildirməyib. Bunu prezident İlham Əliyev də yarı zarafat, yarı ciddi şəkildə demişdi. Amerika Birləşmiş Ştatları yox idi. Biz də problemi həll etdik. Mən Amerika Birləşmiş Ştatlarının burada olmalı olmadığını demirəm. Lakin yeni administrasiyadan bizə heç bir mesaj daxil olmadı. Heç bir mesaj. Administrasiya yanvardan formalaşıb. Bugün apreldir. Zero message. Mr. Blinken, Cənab Blinken Paşinyana zəng edib. Onların nə haqqında danışdıqlarını bilmirəm. Yenə də tarazlıq qorunmamışdı. Mən Cənab Blinkendən zəng gözlədiyimizi demirəm, lakin bu həmsədr ölkədir. Onlar tarazlı şəkildə davranmalıdır. Amerikanı narahat eləyən təkcə bu deyil ki, problem onsuz həll edilib və Qarabağa Rus sülh məramları yerləşdirilib. Əvvəla, regionda kommunikasiyaların açılması Birləşmiş Ştatlara əsla sərf etmir. Bu, Rusiyanın Türkiyəyə və Avropa bazarına əlavə yolla asanlıqla çıxması, üstəlik İran üçün lap geniş mənada götürsək, hətta Çin üçün yeni imkanların yaranması deməkdir. Amerika isə bunu istəmir. Ona görə də kommunikasiyaların bağlı qalması üçün Ermənistanda Türk düşmənçiliyini körükləmək lazımdır. İndiki məqamda Bidenin soyqırımı sözünü işlətməsi ermənilərin yarasını təzəliyir, mifoloji yaddaşlarını gücləndirir və onlara türklərlə mübarizə aparmaq üçün yeni ideoloji impuls verir. Artıq erməni diaspora açıq şəkildə bəyan edir ki, onlar növbəti mərhələdə soyqırımı Türkiyənin özünə tanıtdırmaq üçün çalışacaqlar. İnanılmaz da olsa erməni axmaqlığı ilə buna cəhd edəcəklər. Bu isə ən azı nəzəri cəhətdən bölgədə kommunikasiyaların açılmasını əngəlləməkdir. Sən eyni zamanda kiminləsə düşmənçilikdə yeni mərhələyə adlaya, onun bayrağını yandıra, ideoloji hücuma keçə, paralel olaraq gediş-gəlişi münasibətləri bərpa eləyə bilməzsən. Hazırda Amerikaya regionda özünə qapılmış, Azərbaycan və Türkiyə ilə düşmənçiliyi davam etdirən, bu səbəbdən də kommunikasiyaları açmayan bir Ermənistan lazımdır. Soyqırım mövzusu isə bu istiqamətdə atılan yeni bir addımdır. Yəni Biden bütün bunları fikirləşib?
Bidenin çıxışı və hansı sözü deyəcəyi şübhəsiz ki, bir neçə gün əvvəlcədən hazır idi. Yəni, onun öz istəyi olmayıb bu sözü demək? Bəlkə özündən soruşaq. Cavab verər. Cəhd edək də. Görək, əgər alınıbsa, indi Axsaqqal telefon xəttində olmalıdır. Cənab Biden, buradasınız? Bəli, bəli, eşidirəm. Niyə məhz indi, niyə o sözü Clinton demədi, Bush demədi, Obama demədi, siz dediniz? Mən nə demişəm ki? Yadıma salın görüm. Soyqırımı demişsiniz. Harda demişəm? Harda yox, nə vaxt? Aprelin 24-də 1915-ci il hadisələrindən danışanda. 1915-ci ildə nə olub ki? Mən 42-ci ildə doğulmuşam, yadıma gəlmir. Oh my God! 3 gün əvvəlki çıxışınız yadınızdadır. Bir dəqiqə gözləyin. Kamala Harris'dən soruşun. Mənim ikinci başım odur. Bir dəqiqə. Hə, bildim nəyə deyirsiz. Vərəqdə elə yazılmışdı. Mən də oxudum da. Aha, elə biz də onu soruşuruq ki, niyə siz, niyə indi? Axı, mən ermənilərə söz vermişdim. Bush da söz vermişdi, Obama da. Onlar demədilər. Çünki 1915-ci ilin hadisələrinə soyqırımı demək Amerikanın maraqlarına zidd sayılmışdı. Amma niyə siz dediniz? Çünki indi də Amerikanın maraqlarına belə lazım idi. America first. America first. Bu Trump'ın şuarı deyildi. Bilmirəm, Trump'ın idi ki. Yadımda deyil. Bəs mənim şuarım nə idi? Bilmirəm. Kamala Harris'dən soruşun. Yaxşı, gözləyin. Soruşub gəlirəm. Güney Qafqazda kommunikasiyaların açılması həqiqətən son dərəcə ciddi məsələdir və hazırda ona qlobal siyasətin predmeti kimi də baxmaq olar. Bunu dövlət başçımız Asiya və Sakit Okean hövzəsində regional əməkdaşlıq vasitəsilə böhranlardan sonra daha güclü inkişafın təmin olunması mövzusunda keçirilən tədbirdə də dedi. Azərbaycan şərq-qərb, şimal-cənub, şimal-qərb nəqliyyat dəhlizləri kimi regional bağlantı layihələrinin icrasına mühüm töhfə vermişdi. Hazırda biz Azərbaycan ərazisindən Asiyanı Avropa ilə birləşdirən şərq-qərb dəhlizinin tərkib hissəsi olacaq Zəngəzur nəqliyyat dəhlizi üzərində çalışırıq. Bu dəhliz Azərbaycana Avrasiyanın nəqliyyat və logistika mərkəzi kimi mövqeyini gücləndirməyə imkan verəcək. Mən Asiya və Sakit Okean hövzəsindən olan tərəfdaş ölkələri bu regional layihənin potensialını nəzərdən keçirməyə dəvət edirəm. Cənab Prezidentin Zəngəzur dəhlizini qlobal nəqliyyat zəncirinin bir halqası kimi təqdim etməsi əsla təsadüfü deyil. Bu göstərir ki, həmin layihəyə mane olmaq təkcə Ermənistanın boyunu aşmır. Yeri gəlsə, hətta daha böyük və həqiqi güclər də Zəngəzur dəhlizinin reallaşmasına əngəl törədə bilməyəcəklər. Güclər demişkən, Amerika Birləşmiş Ştatları prezidentinin qondarma soyqırımı tanımasının ardınca Çinin Azərbaycana COVID-19 əleyhinə 150 min doza peyvənd bağışlaması maraqlı detal idi. Çünki bütün dünyada ABŞ-Çin rəqabəti bu şəkildə gedir. Əgər Vaşinqton hardasa, hansısa bölgədə səhvə yaxud öz mövqeyini zəiflədəcək addımlara yol verirsə, dərhal Pekin yaranmış boşluğu dolduraraq orada möhkəmlənməyə çalışır. Hazırda Güney Qafqazda da deyəsən həmin proses gedir və əgər regional kommunikasiyaların açılması ABŞ-ın maraqlarına uyğun deyilsə, Çinin əksinə buna böyük marağı var. Rusiya və Amerika Birləşmiş Ştatlarından fərqli olaraq Çin marağının olduğu bölgələrdə ilk növbədə hərbi siyasi yox, biznes və ticarət prizmasından baxır. Maraqlıdır ki, Zəngilan rayonunda ilk ağıllı kəndlərin qurulmasına cəlb edilən şirkətlərin arasında Çinin texnologiya nəhəngi olan Huawei də var. O şirkət ki, 2 il əvvəl Çin ilə ticarət müharibəsi aparan ABŞ-ın haqsız sanksiyalarına məruz qalmışdı. Donald Trump'ın imzaladığı sərəncamla Huawei'in Amerikada istehsal olunan detallardan və proqram təminatından, o cümlədən Android əməliyyat sistemindən və Google'un bütün xidmətlərindən istifadə etməsi yasaqlanmışdı. O zaman dünyada çoxları bunu Huawei'in sonunun çatması kimi dəyərləndirirlər. Amma 2 il keçib, Huawei ayaqdadır, inkişaf eləyir, yeni telefonlar da buraxır, başqa böyük işlərdə görür, hətta Qarabağda ağıllı kəndin tikintisində də iştirak eləyir. Bu həftə dövlət başçımızın ailə üzvləri ilə birlikdə Zəngilanın ağıllı kəndində səfəri zamanı Qarabağda qurulacaq ağıllı kəndlərin konturları bəlli oldu. Layihənin 5 tərkib hissəsi var: yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji. Hazırda Türkiyə şirkəti ağıllıda Arximed adlı bərpa edilən ağıllı enerji sistemi qurur.
Kurulacak bu akıllı köyde yaptığımız çok yönlü analizler neticesinde Arşimet Kurgu Sikrim Sistemi'nin dünyanın en doğa dostu, yenilenebilir enerji ve en buraya yakışır durumu olduğunu tespit ettik Sayın Cumhurbaşkanı. Bunun üzerine karbon salınım sertifikasına sahip akıllı köyün iç ihtiyacını, elektrik ihtiyacını, tüm elektrik ihtiyacını karşılayacak, fazlasını da dışarıya satabilecek konumda bir sistem Arşimet Sikrim. Fazla bunun yanında sistemden çıkan sıcak suyla da bütün köylerdeki ortak alanları, oradaki otelimize sıcak su aktaracağız. Çin şirkəti Huawei Gigabit AirPON texnologiyasını tətbiq edərək kabelsiz internet şəbəkəsi yaradır. Dünya üzrə aparıcı İKT texnologiyaları şirkəti olaraq biz bütün ən son qabaqcıl texnologiyalarımızı Qarabağda təqdim etməyə və gələcəkdə ağıllı kəndlərin inkişafında iştirak etməyə hazırıq. Aparıcı ağıllı şəhər və ağıllı kənd texnologiyalarının təchizatçısı kimi şirkətimizin bu sahədə böyük təcrübəsi var və qlobal olaraq bizim 100-dən çox layihəmiz mövcuddur. İtaliya və İsrail şirkətləri ağıllı fermalar tikirlər. Bax, burası mənə doğrudan da çatmır. Fermanın ağıllısı necə olur axı? IELTS imtihanı verir? Yoxsa inəkləri robot da sağırlar? Ya bəlkə heyvanlara sensorlar qoyulur, hə? Bəli, heyvanlara həqiqətən də sensorlar qoyulur. Qeyd etdiyim kimi heyvanlar sensorlarla təchiz ediləcək. Biz peyin emalilə də məşğul oluruq. Peyindən gübrə və bioqaz əldə edə bilirik. Fərqli variantlar var. Tullantı sularının təmizlənməsi, günəş enerjisi. Bu deməkdir ki, sizdə böyük elektrik enerjisi infrastrukturu qurmadan böyük həcmdə elektrik enerjisi istehsal olur. Bu cür ferma çox maraqlı olacaq. Beləliklə, biz İsrailin sahib olduğu süd ferması texnologiyasında bilik və təcrübəmizi Azərbaycana, Qarabağ bölgəsinə gətirmək istəyirik. Qısa desək, ağıllı kənd gələcəkdir. İstənilən ölkə inkişaf etmək istəyirsə, gələcəyini ağıllı kənd, ağıllı şəhər kimi konsepsiyalar əsasında qurmalıdır. Bu, əhalisi artdıqca resursları azalan dünyada həmin resurslardan maksimum faydalı istifadə etmək üsuludur. Bəşəriyyət artıq başa düşüb ki, post-sənaye dünyasında yaxşı yaşamaq üçün qazancı yox, itkiləri idarə eləmək lazımdır. Ya da itkilər bizi idarə eləyəcək. Ona görə də süni intellekt, əşyaların interneti, blockchain kimi ən son texnologiyalar məhz bu istiqamətə, itkilərin menecmentinə yönəldilib. Biz Qarabağda bunu etməklə zamanı qabaqlayırıq. Orada Azərbaycanın gələcəyi qurulur. Özü də dünyanın öndə olan ölkələri ilə, tərəfdaşlarımızla birlikdə. Nəticədə belə alınır ki, hazırda bölgədə iki baxış toqquşur. Biz Çin, İsrail, İtaliya, Türkiyə və digər tərəfdaşlarla birlikdə gələcəyə baxırıq, amma Amerika Ermənistanla birlikdə keçmişə. Gələcəyin kəndinin qurulduğu bir bölgədə keçmişin köhnə pambıq içini tökməyi ancaq əl-ayağa dolaşmaq məqsədi daşıya bilər. Amma böyük qayıdış başlayıb və bu gün burada təməl daşını qoyduğum hava limanı dövlətimizin gücünü göstərir. Və bir qədər bundan aralı yeni Horadiz Zəngilan avtomagistral yolunun təməli də qoyulacaq. Mövcud olan yola paralel olan yol geniş imkanlar açacaq. Bir neçə zolaqlı, 4-6 zolaqlı yol olacaq və Zəngilanı Azərbaycanın digər rayonları ilə və Naxçıvan Muxtar Respublikası ilə birləşdirmək üçün bu layihələrin çox böyük əhəmiyyəti vardır. Böyük qayıdış başlayıb və onun böyük yolları çəkilir. Bu yollar böyük gələcəyə uzanacaq. Sübuta ehtiyacı yoxdur, çünki hamımız bunu görəcəyik. Sadəcə o vaxta qədər möhkəm olmaq lazımdır. Möhkəm olun.